Salam, xoş gördük sizi, hörmətli səhifə izləyiciləri və əziz dənizçilər. Hər birinizi Dəniz Kənarı Milli Parkdan salamlayırıq. Bu dəfəki Dənizçi Ömrü layihəsinin çəkilişlərini Suraxanı Gəmi Muzeyindən edəcəyik. Burada olmağımız heç də təsadüfi deyil. Çünki uzun müddət məhz bu tankerin mexaniki işləyən Hüseyin Sözlünün 75 illik yubileyidir. Qocaman dənizçimiz hazırda bizi gəminin göyərtəsində gözləyir. Ona verəcəyimiz bir çox sual var. Cavabları siz de eşitmək istəyirsinizsə, odur ki, başladıq. Salam Hüseyin müəllim. Hoş gördük sizi yubileyiniz ərəfəsində. İlk olaraq istədik sizi Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin bütün kollektivi adından yubileyiniz münasibəti ilə təbrik edək. Sizə can sağlığı və gələcək işlərinizdə uğurlar arzulayaq. Bu yubiley ərəfəsində soruşmaq istərdik ki, özünüzü necə hiss edirsiniz? Təşəkkür edirəm. Çox yaxşı hiss edirəm. Bugün baxmayaraq 75 yaşım 15-də tamam olacaq. Hələ də mən işləyirəm. Əlimdən gələni dənizçilə öyrədirəm və təkmilləşdirici kurslarında dərsliyəm. Hüseyin müəllim, uzun müddət siz Suraxanı gəmisində ikinci mexanik kimi işləmişsiniz. İndi gəmini yenidən modern formatda gördünüz. Hisslərinizi, fikirlərinizi öyrənmək bizim üçün maraqlıdır. Çox böyük fəxarət hissəyirəm, mən bunu qəbul edirəm. Siz məni lap gənclik vaxtlarıma qaytardınız. Çox fəxr edirəm ki, Azərbaycanda belə bir gəmi muzey var. Qabuqa gəmdə də hansı ki mən 71-72-ci illərdə ikinci mexanik vəzifəsində çalışmışam. Yəqin ki, indi sizə də maraqlıdır. Görəsən, bu gəmi muzeyin ekspozisiya zalları nədən ibarətdir? Odur ki, istərdik sizi muzeylə yaxından tanış edək. Sözsüz, mənə çox maraqlı olar görüb. Mən vaxtilə işlədim bu gəmidə, nələr görüb. Ümumiyyətlə, izləyicilərimizə də maraqlıdır ki, ömrünüzün neçə ilini dənizə həsr etmişsiniz? Demək olar ki, 18 yaşımdan sonra bu günə kimi olan ömrümlə dənizlə bağlıdır. Dənizdə üzmək müddətim, üzmüşəm 20 il. Ondan sonra sahilə çıxmışam, yenə dəniz sahəsində müəyyən vəzifələr doğmuşam. Deməm, deyirlər dənizçilər cəsur və fədakar olmaqla yanaşı, eyni zamanda bir qədər yaracı olurlar. Siz də yaracılıqla məşğul olursunuz, şeirlər yazırsınız, eyni zamanda yazdığınız şeirlərə mahnılar bəstələyirsiniz. Bilmək istədik ki, indiyə qədər neçə şeir, neçə mahnı bəstələmişsiniz? Mənim 2000-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvüyəm. 10 şeirdə kitabım nəşr olunub və bir kitabım texniki kitabdır. Azərbaycan Dövlət Dəniz Akademiyası üçün gəmi sistemləri köməkçi mexanizmi və onların istismarı haqqında yazdığım kitabdır. Deməli, 11 kitab yazmışam həyatımda və növbəti qəzəllər divanını hazırlayıram nəşrə. Bu yaxınlarda yəqin çalışırdım, yaxşıma kimi çıxsın, ancaq biraz alınmadı. Sağlıq olsa yaxın vaxtlarda işinizi görəcək. Və 200-dən çox mənim mahnım var. Öz şeirlərimə, başqa şairlərin sözlərinə, Türk şairlərinin sözlərinə, mənim suxlu mahnılarım var. Və bu mahnılar müxtəlif bizim sevimli müğənnilərimiz tərəfindən ifa olunub. Hətta Türkiyədə iki albumum mənim çıxıb. Oxşayıb nəzri sizi, gilavarlayla çalıb, peşiyib.
mən bir de muzey haqqında soruşmaq istedim. İndi bir neçə zalı gəzmişik. Ümumiyyətlə, bax, bu ilkin təəssüratlarınızı öyrənmək istedik. Ekspozisiya zallarımızı bəyənirsinizmi? Çox təmtəraqlıdır, çox gözəldir. Mən belə bir şeylə ancaq fəxr edə bilərim. Ki, bugünkü Azərbaycanda belə bir inkişaf mərhələsindəyik biz. Demem, indi siz gəmidə sizin üçün doğum olan bir məkandayıq, maşın şöbəsindəyik. O illəri sizə apara bildik mi? Çox gözəl bir məkandayıq. Çünki mənim dediğim kimi 20 ilim belə bir məkanda keçib. Yəni bu illərdən də 3 ili Suraxana gəmisində keçib. Və buradakı hər bir mexanizm mənə çox doğmadır, əzizdir. Məni bu gənciliklərimə qaytardı. Zeymin, hazırda biz Dənizçilər Qalereyasındadır. Burada Azərbaycan dənizçilik tarixində məşhur olan dənizçilərin fotoları var və gəldik burada sizin də fotonuzu gördük və sizin üçün də bu bir xoş sürpriz oldu. Çox şad oldum. Çox böyük bir sürpriz oldu mənim üçün. Mənim və mənimlə bir Qafurmanov məktəbində oxuyan Səfa Əliyev yəni şəkillərinizi gördüm. Çox şad oldum. Təşəkkür edirəm siz. Çox sağ olun, biz sizə təşəkkür edirik ki, zəhmət qoymuşsunuz, əmək qoymuşsunuz və bugünləri görkəmli dənizçilərin sırasında sizin olmanız bizi də çox sevindirir. Hüseyin müəllim, biz Suraxanı Gəmi Muzeyində demək olar ki, ekskursiyamızı başa çatdırırıq və hazırda Kapitan Körpüsündəyik və sonda əlbəttə ki, soruşmaq istədik ki, ümumiyyətlə təəssüratlarınız necədir, xoşunuza gəldi mi? Bu gəmidə demək olar ki, köhnə dünya ilə yeni dünya birləşir. Bizim işlədiyimiz dövrü, zamanı bugünkü zamanla birləşdirmişsiniz. Bu gənclərə Azərbaycanda gəmisinin inkişafını, ümumiyyətcə gəmi sahəsində işləyən hər bir kəsə Azərbaycanda gəmi inkişafını nə dərəcədə inkişaf etdiyini göstərir. Və burada həqiqi keçmiş 70-ci illərdə bu gəmin üzərində olan bütün priborlar köhnə o vaxt bizim istifadə etdiyimizdir. Aşağı zallarda isə gəmisinin yeni nümunələri, yeni gəmilər, inkişafı Azərbaycanı göstərir. Mən istərdim ki, hər bir kəs bu gəmi muzeyini səyahət eləsin və Azərbaycanda gəmisilik sahəsində nə dərəcədə inkişaf etdiyini öz gözləri ilə görsünlər. Bu günləri Azərbaycan gəmiçilik sahəsinə, dənizçilərinə, dövlət sahəsində göstərilən diqqət və qayğı necə? Sizi razı salır mı? Mən razı salır, çünki mən dedim, mən Dəniz Akademiyasından 4 il dərs dedim və çox sevinici haldır ki, bugün Azərbaycan Dövlət Dəniz Akademiyasına daxil olan tələbələrdən 580-560 balla daxil olmaq istəyənlər var. Yəni bu insanların, gənclərin dənizə olan həvəsini göstərir. Və onların orada necə təhsil aldığını, necə həvəslə bilgilərə yiyələndiklərini mənə öz canlı şahid olmuş. Bəs onlara tövsiyəniz nədən ibarət olar? Tövsiyəniz ondan ibarətdir ki, dəniz insana hər şey verir. Məsələn, mən 63 ildə Azərbaycaya gəlmişəm. Heç bir evi,
olmayan, senedi olmayan. Ve bugün dediğim gibi 75 yıl yaşamışam, hiç de yaşamamışam. Bu deniz beni her şeyle təmin edib, her şey verib bana. Üstelik bir həvəs də verib ki, şair olur. Ona göre hamıya tövsiyə edirəm ki, dənizdə çok müraciət etsin. Hüseyin, biz de size can sağlığı bir daha arzulayırıq. ASKO kollektiv adından yubileyiniz mübarək olsun deyirik. Çok sağ olun ki, dəvətimizi qəbul edib. Bugünləri Suraxanı Gəmi Muzeyi ilə bizimlə bərabər ekskursiya etdiniz. Çok sağ olun, teşekkür ederim. Sizə və gəmisinin rəhbərinə öz minnətdarlığımı bildirirəm ki, məni bu gün burada ümumiyyətcə adətdir. Yubileyi olan hər bir kəsi mən bilirəm, görürəm, izləyirəm. Onları təbrik edirlər, yada salırlar. Onun üçün bir daha gəmisinin müdiriyyətinə və sizə özlərin təşəkkürümü bildirirəm. Azərbaycan dənizçilərinin xatirəsinə. Əziz dostlar, Dəniz kənarı Milli Parkda yerləşən Gəmi Pərindən ibarət olan bax bu mühtəşəm abidə haqqında gələcək videolarımızda da sizə məlumat verəcək. Bu abidənin fəlsəfəsi, onun müəllifləri bu abidəni hazırlayarkən hansı ismarışları izləyicilərə vermək istəyirlərsə, bu haqda da siz məlumatlı olacaqsınız. Odur ki, sosial şəbəkələrdəki səhifələrimizi bəyənin və bu videolarımız haqqında ilk məlumat tutan da məhz siz olun. Hələlik isə salamat qalın.